Bir dakika. Nurhane. Necə yani? Ne danışırsan? Torpaq nədir? Ev nədir? Olabilməzdi belə şey. Sən xəstəsən, ay qız. Bu qədər adam qalıb burada. Sənə niyə verilməlidir o torpaq? Başa düşməm, sən göydən düşmüsən bəyəm. İndi nə olsun ki, böyük bacısan? Mən bəyəm deyirəm, hamısını mənə verin. Neynirəm mən bu boyda evi? Bir hissəsin deyirəm mən. Nurhane, axı sən evlisən. Yəni, ev məsələsini onlar həll eləməlidir axı. Ayan, onlar tikəcəkdi evi, Nadirəmi eləyəcəyəm sən. Az bir dəqiqə deyə. Ayşe, bu uşağın qışını niyə doldurmuşsun siz gec-gec şeylərlə, hə? Sənlə Xalidə siz eləmsiniz, ikimiz də eləmsiniz. Mən bilirəm, bu bunun sözləri deyil. Nurhane belə şeylər bilməz. Əgər Nurhane istəsəydi, təkcə deyərdi mənə bunları. Bəsdir Gülzar, başımı ağrıtma. Nurhane yekə qızdır. Balaca uşaqdır bəyəm, mənim sözümü desin. Özü istəyirdi ki, bazıların yanında ev olsun. Əri ilə oturub fikirləşiblər, belə qərara gəliblər ki, ayrıca evləri olsun. Mən də etiraz eləmədim. Niyə də etməliyəm ki? İkisi də mənim övladlarımdır. Dedim, lazım gəlsə pul da taparam. Olmaz, kredit götürərəm, sizə ev tikərik. Tək ki, sizin üçün yaxşı olsun. İkisi də mənim əziz övladlarımdır. Başa düş, bunlar üçün də eləməyəndə kimin üçün eləyəcəm, hə? Sən Allah! Çox fikirləşən çıxmısan axı bunları. Sən və Şirin Dilbə inansaydıq, indi uşaqlar hamısı küçələrdə idi. Nurhane, mənə bax, səni kim məcbur eləyib, hə? Qızım, mənə aç düzün de, səni kim məcbur eləyib? Heç kim səni heç nə məcbur eləyə bilməz. Başa düşdünüz? Onu məcbur eləyən lap ata babasın. Kəs səs və kişi! Ay xala, məni heç kim məcbur eləməyib. Özüm istəyirəm. Sən niyə narazısan, hə? Mən evin böyük qızıyam da, haqqım çatır. Anamın vəsiyyətidir, qalırsınız burada hələ ki. Bir söz demirik. Amma torpaq məsələsinə qarışa bilməzsən sən. Biz necə qərar versək, elə də olmalıdır. Özü sərbəst tapar. Mən bir söz desəm, məndən biləcəklər. Ona görə mən danışmaq istəmirəm. Gözlərlə sərt danış. Sən evin böyük qızısan, sənin o torpaqdan pay istəməyə ixtiyarın çatır. Gördün, razılaşmır. Denən məhkəməyə ərzi yazacağım. Məhkəmə zat lazım deyil. Mən xalamı məhkəməyə verə bilmərəm. Nə məhkəmə? Qızım, kimdir sənin xalanı məhkəməyə verən? Elə sadəcə bir kəlmədə kifayətdir. Əsas odur, başa düşsün ki, başqa yolu yoxdur. Torpağı verməlidir sizə. Dayan görməyə. Niyə söz gəlişi, niyə elə belə yalanla? Yox, elə həqiqətən də məhkəməyə verə bilərik. Doğrudan deyirəm. Sənin ixtiyarın çatır da. Qəyyum kimi evdə qalır, yaxşı, cəhənnəm, bunu keçdik. Amma sən yetkinlik yaşına çatmışsan. Sənin ixtiyarın var o torpaqdan pay istəməyə. Laf elə məhkəmə yolu ilə. Əşi, məhkəmə polis lazım deyil də qatmayaq onları, ayıbdır. Mən istəmirəm evə polis ayağı dəysin. Xalamla da bir tər çalışıb danışaram özüm. Bu başqa məsələ. Ağıllı ol. Torpağı alaq, orada sizə yaxşı bir ev tikərik, gedib rahat yaşayarsınız.